1989 ildə elə bu ay. Ayın konkret tarihi yadımda değil. Gelmişik Cıdır düzünə Xari Bülbül Festivalı ilə bağlı. Əslində bu Cıdır düzündə deməli, bax bu düzdə çadırları qurulmuşdu. Her çadırın da üstüne muğamlarımızın adı yazılmıştı. Kim hansı muğamı oxuyacaqdısa həmin çadıra girib öz ifasını gösterirdi. 1989, indi də 2025. Deməli 11 il oldudan 25 ildə buradan 36 il bundan əvvəl mənim onda hardasa 30 yaşım, 31 yaşım vardı. Şükür Yaradana bu günləri geldik, gördük. Şimdi bugün Yüngül aile grubu ile gezmeye gelmişik. Köhnə xatirələr. Onlar gəzirlər, baxırlar. Hər tərəfə, mən isə hələ 1989-cu ildəyəm, o günləri xatırlayıram. Buradan getdik İsa bulağına, ilk